Milli Məclisin sədri Sahibə Qafarova Montenegroya rəsmi səfəri çərçivəsində bu ölkə parlamentinin sədri Andrija Mandiç ilə görüşüb. Əvvəlcə tərəflər arasında təkbətək görüş keçirilib. Görüşdə ölkəmiz və parlamentlərimiz arasında münasibətlərə dair fikir mübadiləsi aparılıb. Sonra nümayəndə heyətinin iştirakı ilə görüş davam edib. Andrija Mandiç bu səfərin ölkəmiz və qanunverici orqanlarımız arasında əməkdaşlığın daha da genişlənməsinə töhfə verəcək. İnamını ifadə edib. O, ölkəsinin Azərbaycanla münasibətlərin inkişafında maraqlı olduğunu diqqətə çatdırıb. Spiker Sahibə Qafarova görüşdə regionda mövcud olan vəziyyət barədə geniş məlumat verib. Spiker hazırda sülh sazişi üzrə danışıqlar haqqında məlumat verərək, Ermənistanla Azərbaycanın bugün sülhə yaxın olduqlarını bildirib. Milli Məclisin sədri təəssüflə bəzi dövlətlərin ilk növbədə Fransanın regionumuzda gərginliyi artırmaq üçün addımlar atdığını bildirib. Montenegro parlamentinin sədri isə deyib ki, onun ölkəsi hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyib. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər haqqında da fikir mübadiləsi aparılıb. Görüşdən sonra iki ölkənin spikeri Montenegro parlamentində yaradılan Barbara Prammer Demokratiya Emalatxanasında da iştirak ediblər. Spikerlər burada şagirdlərlə görüşüb, onların suallarını cavablandırıblar.